Salam, değerli Azərbaycanlılar, hər birinizi salamlayıram sizlə. Mən siyasi bloger Orxan Ağayevdir. İstəyirəm bu günləri sizə Ata Abdullayev haqqında danışım. Bilirsiniz ki, insanlar Milli Bankın qarşısında gedib etiraz aksiyası keçirdilər və bu şəxs gəlir ora, orada başlayır provokasiyalar yaratmağa. Hamı yaxşı bilir ki, bu Ata Abdullayev hakimiyyət yönlü bir insandır və İlham Əliyev kül olsun onun başına ki, qalıb Ata Abdullayev kimlərin ümidinə. Ata Abdullayev İlham Əliyevin avtofasını daşıyandır və mitinglərdə qadınlarımızı çox pis bir vəziyyətdə sürütləyib polis bölmələrinə aparandır. Polis bölmələrində onlara üzlərinə min cür nəlayiq sözlər danışandır. Ata Abdullayev şəxsiyyətsiz bir insandır, ləyaqətsiz bir insandır və Ata Abdullayevin atası bilinmir kimdir. Bəli, onun anası onu 1000 dənə kişidən peydahlayıb. Ona görə ki, beləncinə oğraş erməni qanı damarlarında axan Ata Abdullayev bu günlər Azərbaycan xalqını əzib tapdalamaqdadır. Və bu küçüyün heç bir dövlət qurumları qarşısına almaq fikrində deyil. Və bu küçük at oynadır. Və bunun Azərbaycanda biznesləri də var. Və çayxanaları, dönərxanaları, restoranları nəyə görə? Çünki İlham Əliyevə yaltaqlıq edir və hər kəsi, belə deyim də, İlham sevər kimi özünü təqdim edir və hər kəsə də şər böhtan atamaq və məhkəmələrdə siyasi məhbusların üzünə durmaq, dinc insanların üzünə durmaq hamısı bu oğraşda var. Çünki bu oğraş, yenə də deyirəm, anasımını 1000 dənə kişidən peydahlayan oğraşdır. 1000 dənə kişinin haqqı var onda. Özünüz başa düşdünüz, sətir altı nə demək istədim. Bunun qanı bilinmir nə qanıdır. Amma Ata Abdullayev kimləri mütləq və mütləq öz cəzalarını çatacaqlar. Əziz Azərbaycanlılar, yetər ki biz bir olaq, birləşək və bu erməni xislətində olanları mütləq cəzasını verəcəyik.